Çox hörmətli gentlemen, sizin bu ayın 9-unda yazdığınız məktubu aldım. Çox böyük zəhmətlə yazdığım kitabın belə uzun müddət senzurada qalması məni çox kədərləndirir. Mən əminəm ki, senzuranın kitabın nəşrinə imkan verməməsinə səbəb müəllifin ari olub olmaması sualını aydınlıq gətirə bilməməsidir. Sizə yazdığım kimi, ari soylu olduğumu sübut edən əsaslı sənədləri lazımi qurumlara təqdim etmək faktiki olaraq mümkünsüzdür. Çünki mənə aid olan bütün sənədlər başçılıqların əlindədir. Mən kitabımın tezliklə nəşr olunduğunu görmək istədiyim üçün sizə belə bir təklif edirəm. Ari soy kökü yalnız sənədlə deyil, həmçinin xalis elmi cəhətdən sübut etmək mümkündür. Siz mənə Romada və ya Florensiyada bir antropoloq mütəxəssis tövsiyə edə bilərsinizmi ki, o mənim hansı irqə məxsus olduğum haqqında tədqiqat apararaq bir qərar versin. Bu, əlbəttə ki, rəsmi orqanların etimad elədiyi bir mütəxəssis olmalıdır. Mən inanıram ki, bu yolla problemi çox sadə şəkildə həll eləmək olar və biz nəhayət rahatlıq taparıq. Bəlkə siz nazirlikdən soruşasınız ki, onlar bu varianta razıdırlarmı? Bundan əlavə, çox təəssüf ki, artıq mənim param qalmayıb. Siz düşünməlisiniz ki, mən öz müqaviləmi qanuna uyğun şəkildə yerinə yetirmişəm və cüzi qanrar almağa iddialıyam. Müqaviləyə əsasən, bütün qanrar manuskripti təhvil verdiyimdən sonra ödənməyib. Ona görə də sizdən xahiş edirəm ki, başqa çətinlik ortaya çıxarsa, o zaman mən sizin paranızı xaricdən, o cümlədən Almaniyadan gələcək gəlirlərimin hesabına qaytaracağım. Sizdən pul alan kimi Florensiyaya gedəcəyəm. Ümid edirəm ki, bu arada siz mənim üçün orada bir antropoloq tapacaqsınız və o elə bir imkana malik olacaq ki, əslən hansı irqə mənsub olduğumu özü cəhətdən ispat edəcək. Zəhmətiniz üçün öncədən sizə təşəkkür edirəm. Sizin Əsəd bəy, Florensiya. Positano, 12 sentyabr 1938-ci il.